Nazirlər Kabineti tibbi ərazi bölmələrinin idarə etmə rəhbərliyi publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrinin siyasının təsdiq edilməsi barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu il 12 aprel tarixli 163 nömrəli qərarında dəyişiklik edib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərarla tibbi ərazi bölmələrinin idarə etmə birliyinin adı dəyişdirilərək tibbi ərazi bölmələrini idarə etmə birliyi olub. Tibbi ərazi bölmələrini idarə etmə birliyi publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrinin siyasında da dəyişiklik edilib. Belə ki, tibbi ərazi bölmələrini idarə etmə birliyinin tədqiqat institutları sırasından Eyvazov adına elmi tədqiqat hematologiya və transfüziologiya institutu çıxarılıb. Onun əvəzində isə siyahıya Milli Hematologiya və Transfüziologiya Mərkəzi daxil edilib.